Ermənistanın baş naziri Nikol Paşinyan 4 avqust tarixində Dövlət Gəlirləri Komitəsinin sədri Rüstəm Badasyan və Milli Təhlükəsizlik Xidmətinin direktoru Armen Avazyana Azərbaycanlıların Ermənistan sərhəddindən Naxçıvana hərəkətinin təmin olunmasını tapşırıb. Bəs bu nə deməkdir? Artıq bəlli olur ki, Bakı ilə İrəvan arasında hansısa məxfi razılaşmalar var və Ermənistan tərəfi Azərbaycanın bütün tələblərini qəbul edib. Bu fikirləri Ermənistanın beynəlxalq təhlükəsizlik və enerji geosiyasiyyəti üzrə mütəxəssisi Armen Maveryan bildirib. Armen Maveryanın qənaətinə görə bu demək olar ki, sərhədlərin açılması kimi bir şeydir. Bəs bu Ermənistan üçün təhlükə sayıla bilərmi? Əlbəttə. Çünki bu fakt Ermənistanda aclıq səfalət içində yaşayanlar, hakimiyyət tərəfindən incidilənlər üçün bir şans olacaq. Əvvəllər Rusiyaya baş götürüb qaçanlar, indi Azərbaycana tərəf keçəcək. Nəticədə cavan, bacarıqlı kadrlarımız Azərbaycan vətəndaşlığını qəbul etməli olacaq deyə Maveryan bildirib.